Rusiya qoşunları bir neçə aydır ki Ukraynanın Balaklıya və Borşaya Kamuşuvaq bölgələrində mövqələr tutublar. Amerika Birləşmiş Ştatlarının müharibənin öyrənilməsi institutunun məlumatına görə buna səbəb onların Xarkova hücum hazırlığıdır. Bolqaristan prezidenti Rumen Radev parlamentin buraxılması haqqında fərman imzalayıb. Ölkədə qanunverici orqana yeni seçki oktyabrın ikisində keçiriləcək. Britaniya hökuməti Ukraynaya bir neçə hərbi gəmi vermək qərarına gəlib. Ukraynanın Britaniyadakı səfiri Vadim Pristayka bildirib ki, rəsmi Kiyevin hazırda mina əleyhinə gəmilərə ehtiyacı var. Roma papası Fransisk sentyabrın 13-dən 15-nə kimi Qazaxıstana rəsmi səfər edəcək. O, Qazaxıstan prezidentinin dəvəti ilə bu ölkəyə gələcək. Çeçenistan prezidenti Ramzan Kadyrov Serbiya və Kosova arasında yaranan gərginliyin NATO tərəfindən təşkil olunduğunu bildirib. O, buna səbəb kimi Serbiyanın Rusiyaya dəstək verməsini göstərib. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar İsveç və Finlandiyanın FETÖ, PKK və digər terror təşkilatlarına qarşı mübarizə aparmayacaqları təqdirdə NATO-ya üzvlüklərini dəstəkləməyəcəklərini bildirib. Yeni iqtisadi islahatlara mani olduğu üçün Küveyt əmiri Əhməd Nəvaf Əl-Sabah hökuməti buraxmaq qərarına gəlib.